Salam, hörmətli tamaşaçılar. EDNews TV efirdədir. Vətəndaş mövqeyinin qonağı, siyasi və hüquqi araşdırmalar mərkəzinin sədri, hüquqşünas və siyasi şərhçi Xəyal Bəşirli. Salam Xəyal müəllim, xoş gəlmisiniz. Xoş gördük, təşəkkür edirəm Gülşah xanım. Xəyal müəllim, bilirsiniz ki, Azərbaycan zəfər çalmış bir dövlətdir. Qələbə qazanmış bir ölkədir və biz zəfərimizin dadını yaşayırıq hələ də. Və Cənubi Qafqazda önəmli bir yer tutan dövlətdir. Və bir neçə gün bundan öncə Rusiyanın prezidenti Putin Azərbaycana gəldi, Bakıya gəldi. Və Cənubi Qafqazda baş verən hadisələrlə bağlı, Putinin Azərbaycana gəlişi ilə bağlı istəyərdim münasibət bildirəsiniz. Doğru qeyd edirsiniz, Azərbaycan dövləti çox keşməkeşli yollardan keçərək 1-ci Qarabağ müharibəsinin bütün nəticələrini alt-üst edən böyük bir qələbə qazandı 2-ci Qarabağ müharibəsini reallaşdırmaqla və Cənubi Qafqazda tarixi ədaləti bərpa etdi. Azərbaycan öz ərazi bütövlüyünü, bütün ərazilərindəki suverenliyini təmin etdikdən sonra təbii ki, bu qələbəmizin beynəlxalq müstəvidə tanınması istiqamətində siyasi və diplomatik müstəvidə addımlar atır. Təbii ki, bu addımlarımız da ard-arda uğurlarımızı gətirir. Və mən düşünürəm ki, əslində Rusiya tərəfi, Rusiya dövləti və onun rəhbərliyi Azərbaycanın formalaşdırdığı yeni reallıqları, Azərbaycanın qələbəsini, ərazi bütövlüyünü və suverenliyinin təmin olunmasını qəbul edən və bunu təsdiq edən ilk dövlətlərdən biri və onun rəhbərində ilk siyasi liderlərdən biri oldu. Təbii ki, bu bizim üçün çox önəm kəsb edən bir hadisədir. Prezident Vladimir Putinin Azərbaycana səfər etməsi də iki qonşu dövlət zamanında Rusiya imperiyasının tərkibində, daha sonra Sovetlər İttifaqının tərkibində təmsil olunmuş iki qonşu dövlətin əlaqələri ilə bağlı olan bir səfərdir. Rəsmi dövlət səfəri təbii ki, ən önəmli səfərlərdən biridir və dövlət başlarının ən yüksək səviyyəli səfəri, rəsmi dövlət səfəridir ki, Rusiya Prezidenti Vladimir Putin Azərbaycana məhz 18-19 avqust tarixlərində belə bir səfərini reallaşdırdı. Nəzərə almaq lazımdır ki, bugün Rusiya Ukraynada, təkcə Ukrayna qarşı deyil, bütün dünyaya qarşı müharibə aparır. Təbii ki, həmin o dövlətlərin rəhbərləri Rusiya dövlətinin Azərbaycana səfər etməsini bir mənalı qarşılamayacaqlar. Amma nəzərə almaq lazımdır ki, Azərbaycanın qələbəsini qəbul edən, bunu təsdiq edən və eyni zamanda Azərbaycan prezidentinin 2-ci Qarabağ müharibəsindən sonra 3+3 formatında iştirak edən dövlətlərdən biri kimi Rusiya dövlətinin rəhbəri Azərbaycana səfər etməsi tam təbii bir prosesdir. Mən düşünürəm ki, burada hər hansı bir siyasi çalar və yaxud hər hansı bir mənfi niyyətli məqam axtarmaq absurddur. Bu məqamı axtaranlar çox təəssüflər olsun ki, həm öz içimizdə, həm də eyni zamanda kənar qüvvələrin niyyətləri heç də xoş deyil. Həmin o qüvvələr hər bir vəsilə istəyirlər ki, Azərbaycanla Rusiyanın münasibətləri pisləşsin. Amma bunun üçün heç bir əsas yoxdur. Təbii ki, 1-ci Qarabağ müharibəsi, 20 yanvar faciəsi o zamanki Sovetlər İttifaqına rəhbərlik edən Qarbaçovun və ondan sonra hakimiyyətə gəlmiş Rusiya dövlətinə rəhbərlik edən Boris Yeltsinin yürütdüyü yanlış siyasətin nəticəsidir. Amma bugün mənim dövlətimin qələbəsini qəbul edən bir Rusiya varsa və eyni zamanda Azərbaycana səfər edərək, Azərbaycanın fəxri xiyabanı ilə yanaşı 20 yanvar faciəsində həlak olan şəhidlərimizin önündə baş əyən Rusiya dövlətinin rəhbərini münasibətini mən niyə qəbul etməyim? Təbii ki, bu mənim dövlətimə, onun apardığı mübarizəyə, onun bu mübarizəsi nəticəsində şəhadətə yüksəlmiş şəhidlərin xatirəsinə bir ehtiramdır, yüksək ehtiramdır və mən düşünürəm ki, bundan önəmli bizim üçün heç nə ola bilməz. Böyük Britaniyanın baş nazirlərindən biri Richard Palmerston 19-cu əsrin ortalarında qeyd etmişdi ki, Böyük Britaniyanın əbədi dostları və düşmənləri yoxdur. Böyük Britaniyanın əbədi maraqları var. Yəni bu dövlətlərə münasib olan xas bir hərəkətdir. Mən düşünürəm ki, Azərbaycan da belə dövlətdir. Azərbaycanın əbədi dostları və düşmənləri yoxdur. Azərbaycan Ermənistana da onun bütün o düşmənçilik siyasətinə, işğalçılıq, təcavüzkar, soyqırım cinayətlərinə rəğmən belə özünün dostluq əlini uzadır, özünün qonşuluq əlini uzadır, Cənubi Qafqazda sülh təşəbbüslərini ortaya qoyur. Amma bu o demək deyil ki, biz Ermənistanın düşmənçilik səhifəsini unuduruq. Təbii ki, o düşmənçilik səhifəsini yadda saxlamaqla yanaşı, gələcəkdə Cənubi Qafqazda barışın, sülhün, dostluğun, əminəmanlığın və qonşuluğun davam etməsinin tərəfdarıyıq. Bu
da bizim yürütdüyümüz siyasətdir. Çox təəssüflər olsun ki, dünyada bunu qəbul edən və etməyən tərəflər var. Amma hər bir halda o qəbul edən, etməyən tərəflərin münasibətlərindən asılı olmayaraq, Azərbaycan dövləti və onun rəhbəri həmişə Azərbaycan dövlətinin, dövlətçiliyin və xalqımızın ümumi maraqlarından çıxış edən siyasət ortaya qoyub, bundan sonra da belə olacaq. Və bilirsiniz ki, Amerika Birləşmiş Ştatları Ermənistanı sülh sazişinə yayındırır. Vladimir Putinin Azərbaycana səfərindən sonra hər hansı bir vasitəçi ola bilərmi Ermənistanın sülh müqaviləsinə yenidən baxılması? Gülşən xanım, mən düşünürəm ki, Azərbaycanın həmişə mövqeyi necə olubsa bu gün də elədir. Azərbaycan 2-ci Qarabağ müharibəsinə qədər də Ermənistana həmişə çağırışlar edirdi ki, keçmiş o münaqişəni biz iki tərəfli qaydada oturaq masaya həllindən ayrı olaq. Çünki biz çoxlu sayda münaqişələr, regional və yaxud qlobal münaqişələrin şahidi olmuşuq ki, həmin o münaqişələrdə, xüsusilə də regional münaqişələrdə digər tərəflər prosesə müdaxilə edirlərsə, onun nəticələri heç də yaxşı olmur. O münaqişəni həllinə gətirib çıxarmır. Elə yaxın şərqi götürək, elə Rusiya-Ukrayna müharibəsini götürək, elə uzaq şərqdəki baş verəcək və yaxud baş verən münaqişələri götürək. Dünyanın istənilən nöqtəsində regional münaqişələrə, kənar müdaxilələr olursa, o münaqişələr öz həllini tapmır. Keçmiş Qarabağ münaqişəsi də elə idi. Nə qədər ki, o münaqişəyə Amerika Birləşmiş Ştatları, Fransa ilə Rusiyanın özü kənardan müdaxilə edirdilərsə, o həllini tapmırdı. Amma günlərin birində Azərbaycan BMT-nin 1993-cü ildə Təhlükəsizlik Şurası vasitəsilə qəbul etdiyi o 4 qətnaməsinin, daha sonra BMT Baş Assambleyasının 2008-ci ildə qəbul etdiyi qətnaməsinin, Cenevrə Konvensiyalarının, beynəlxalq hüququnun və digər beynəlxalq sənədlərinin olmasına rəğmən, yəni o sənədlərin hər biri Azərbaycanın haqlı mövqeyini qəbul edirdi, bunu təsdiqləyirdi və Ermənistanın Azərbaycan ərazilərini işğal etdiyini açıq şəkildə, açıq mətnlə ifadə edirdi. Bütün bunlara rəğmən münaqişə həllini tapmırdı. Niyə? Çünki kənar qüvvələr prosesə müdaxilə edirdilər. Fransa kimi dövlətin sonradan atdığı addımları gördükdən sonra biz necə əmin ola bilərdik ki, Fransa keçmiş o münaqişənin həllini alır? Fransa bugün hər vəsilə bütün imkanlarından, bütün resurslardan istifadə edir ki, Ermənistanın darmadağın olmuş, kapitulyasiyaya uğramış ordusunu yenidən canlandırsın və Cənubi Qafqazda Azərbaycana qarşı növbəti revanşist müharibənin reallaşdırmasına nail olsun. Amerika Birləşmiş Ştatları da əslində Fransanın etdiyindən fərqli bir şey etmir. Sadəcə pərdə arxasında dirijor rolunu oynayır və Fransanı önə verərək əslində bütün o proseslərin reallaşdırılması məhz Amerika Birləşmiş Ştatlarının vasitəsilə həyata keçirilir. Əgər belə dövlətlər ATƏT-in Minsk qrupu kimi iflasa uğramış bir institutun həmsədrləri idilərsə, əslində bir 30 il yox, 300 ildə gözləsəydik, o münaqişə həllini tapmazdı. Haqlı olaraq Azərbaycan prezidenti dəfələrlə qeyd edir ki, artıq həmin o institut bütün təhsil mexanizmlərini itirmişdi və faktiki olaraq münaqişənin həllinə deyil, münaqişənin yaşadılmasına, ömrünün uzadılmasına çalışırdı. Təbii ki, artıq bu səhifə arxada qalıb, Azərbaycan münaqişənin həllinə nail olub. Amma bugün biz nəyin şahidi oluruq? Amerika Birləşmiş Ştatları, Fransa və digər pərdə arxasında gizlənən qüvvələr, bunların sayı az olsa da çox təəssüflər olsun ki, hələ də mövcuddurlar. Həmin o qüvvələr Ermənistanı sürətli şəkildə silahlandırırlar. Hansı bir mərhələdə? Sülhün əldə edilməsinə az qalmış bir mərhələdə. Prezident dəfələrlə qeyd edib, əslində bunu təkcə prezident qeyd etməyib, beynəlxalq ekspertlər də, ayrı-ayrı dövlətlərin rəhbərləri və siyasi şəxsləri də qeyd etdilər ki, Azərbaycanla Ermənistan Cənubi Qafqazda sülhə heç vaxt tarixdə yaxın olmadıqları qədər yaxındırlar. Və belə bir şansı əldən buraxmaq, nəinki əldən buraxmaq, əksinə buna mane olan resursları ortaya qoymaq əslində ikiyüzlü siyasət, saxtakar münasibətin təzahürüdür. Mən düşünürəm ki, Amerika Birləşmiş Ştatları, Fransa, Avropa İttifaqı 5 aprel görüşünü məhz buna həsr etmişdilər. Ermənistanın silahlandırılması, Ermənistanın ordusunun dirçəldilməsi, Ermənistana bütün istiqamətlərdə maddi, texniki silah yardımının edilməsi. Təbii ki, bu da nəyə gətirib çıxaracaqdı? Bu, Ermənistanda o revanşist qüvvələrin əlinin möhkəmləndirilməsinə və Azərbaycana qarşı növbəti müharibənin edilməsinə. Bu halda biz həmin o qüvvələrə növbəti vasitəçiliyi və yaxud dəstəkçi rolunu necə etibar edə bilərik? Təbii ki, edə bilmərik. Amma Rusiya tərəfi bu məsələdə fərqli yanaşma tərzi ortaya qoyur. Nə üçün? Bu da yəni təbii ki, pafosdan, populizmdən tam kənardır. İkinci Qarabağ müharibəsindən sonra ATƏT-in Minsk qrupunun hansı həmsədrləri Azərbaycana səfər etdilər, ATƏT-in Minsk qrupunu yenidən diriltməyə çalışdılar. Amerika Birləşmiş Ştatları və Fransadan olan həmsədrlər. Amma Rusiyadan olan həmsədr bu səfərdə iştirak etmədi. Və biz ilk dəfə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun
Və Rusiyanın digər rəsmi şəxslərinin dilindən eşitdi ki, artıq ATƏT Minsk qrupu adlı institut iflasa uğrayıb, yoxdur, de-facto fəaliyyət göstərmir. Baxın, bizim istədiyimiz də bundan ibarətdir ki, de-facto mövcud olmayan, fəaliyyət göstərməyən bir institutun ləğv edilməsi ilə bağlı keçmiş münaqişə tərəfi kimi Ermənistanla, Azərbaycanla birlikdə müraciət etməlidir. Həmin o ATƏT Minsk qrupunun artıq ləğv edilməsi ilə bağlı beynəlxalq ictimaiyyətə. Amma çox təəssüflər olsun ki, həmin o qüvvələrin, Fransanın, Amerika Birləşmiş Ştatlarının təsiri altında fəaliyyət göstərən Ermənistan bu təşəbbüsdən yayılmağa çalışır. Bu da bir daha Ermənistanın sülhə hazır olmadığından və yaxud sülh tərəfləri olmadığından xəbər verir. Amma hər bir halda qalib gələn tərəf Azərbaycandır, qələbə çalan tərəf Azərbaycandır və burada daha çox təşəbbüsləri, burada daha çox diktə edən tərəf kimi Azərbaycan ortada olmalıdır. Düşünürəm ki, Azərbaycanın mövqeyi bu məsələdə qəbul edilməlidir. Amma Amerika Birləşmiş Ştatları ilə Fransa və digər qüvvələr Cənubi Qafqazda sülhdə maraqlı olmadıqlarını artıq açıq şəkildə göstərirlər. Az öncə qeyd etdiyim kimi 5 aprel görüşü Brüsseldə, daha sonra İsveçrənin Cenevre şəhərində Ukrayna sülh konfransı adı altında keçirmiş həmin o tədbirdə Ermənistana növbəti yardımların edilməsi. Ondan sonra bu ilin təxminən bir ay bundan öncə Böyük Britaniyanın Oxford şəhərində Avropa Siyasi Birliyinin 4-cü zirvə toplantısında Ermənistanın baş naziri Nikol Paşinyanın Azərbaycan prezidenti ilə görüşdən imtina etməsinə ilə bağlı ona təsir göstərilməsi və buna jest olaraq Ermənistana növbəti 10 milyonluq sülh fondu adı altında fəaliyyət göstərən əslində müharibə edən tərəflərə yardım göstərməklə tanınan həmin o fondun 10 milyon avroluq deməli növbəti yardım etməsi bir daha ondan xəbər verir ki, bu qüvvələr bir mənalı şəkildə səfərbər olunublar ki, Cənubi Qafqazda sülh təmin olunmasın. Məhz həmin o qüvvələrin Avropa İttifaqının mülki missiyası adı altında Ermənistana yerləşdirilmiş keçmiş jandarmacılar, polis işçiləri, kəşfiyyatçılar, digər silahlıların oradakı missiyası da ondan ibarətdir ki, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasına imkan verməsinlər. Onlar ora 2022-ci ilin oktyabr ayından yerləşdikləri gündən bugünə qədər Azərbaycanın ərazilərini durbin və binokulla müşahidə edirlər. Onların bu fəaliyyətinə qoşulan tərəflərdən biri də kanslardır. Avropa İttifaqına, Avropaya aid olan diplomatlar. O diplomatlar ki, onlar Gürcüstanda xarici agentlər haqqında qanun qəbul edilməsi zamanı parlamentin qarşısında etiraz edən kütlənin tərkibində orada etiraz edirlər. Faktiki olaraq Gürcüstanın daxili işlərinə qarışırlar. Baxın, Azərbaycanda daxili işlərinə, Azərbaycanın daxilindən qarışa bilmədiklərinə görə Ermənistan ərazisindən Azərbaycanın daxili işlərinə qarışmağa cəhd göstərirlər. Bütün bunlara rəğmən Fransanın Yeni Kaledoniyadakı o etirazçıları dəyənəklə, atla, itlə zərərsizləşdirdiyi bir məqamda Azərbaycana aid olan Azərbaycan Dövlət İnformasiya Agentliyinin jurnalistinin oradakı o prosesləri şəffaf şəkildə işıqlandırmaq niyyətinə Fransa tərəfinin, Fransanın Daxili İşlər Naziri münasibəti necə oldu? Azərbaycan sanki Fransanın daxili işlərinə qarışır. Yəni, özü bütün dünya dövlətlərinin, gücləri çatdığı bütün dövlətlərin daxili işlərinə qarışdıqları bir məqamda Azərbaycanın atdığı adımlara, Fransanın daxili işlərinə və yaxud Avropa dövlətlərinin, digər dövlətlərinin daxili işlərinə qarışmaq kimi qələmə verməyin özü də az öncə qeyd etdiyim kimi o ikiyüzlü siyasətin növbəti bir mərhələsidir. Təbii ki, biz belə anti-Azərbaycan mövqeli hərəkətlərdən usanmamışıq, artıq biz buna vərdiş etmişik, biz buna adət etmişik, amma bütün bunlara baxmayaraq bunları dəf edərək öz mübarizəmizi də bütün müstəvidlərdə aparmağa hazır olduğumuzu həmişə göstərmişik. Xəyal müəllim, rəsmi Bakı Kiyev ilə Ukrayna ilə Rusiya arasında vasitəçi ola bilərmi? Bilirsiniz, biz Rusiya ilə Ukrayna arasında da mövcud olan o müharibənin kənar qüvvələrin müdaxiləsi nəticəsində reallaşdığını açıq şəkildə bəyan etmişik. Baxın, Azərbaycan dövlətinin rəhbərinin və Azərbaycan dövlətinin bütün münaqişələrdə mövqeyi beynəlxalq hüquqa söykənmiş mövqe olub. Yaxın şərqdə baş verən proseslərə bizim mövqeyimiz tam ədalətli. Baxmayaraq ki, İsraillə biz müttəfiqik, İsraillə bizim münasibətlərimiz həmişə yaxşı olub. Bugün də belədir, bundan sonra da belə olacaq. Amma bütün bunlara rəğmən biz Yaxın Şərqdə 1947-ci ildə BMT tərəfindən qəbul edilmiş iki müstəqil dövlət mövqeyini qəbul edirik. Bugün də ondan yanayıq, 1967-ci ildən öncəki sərhədlərə qayıdılmasının tərəfdarıyıq və Fələstin xalqının o dövlət uğrunda mübarizəsini dəstəkləyirik, amma bununla yanaşı həm də
dərhal müharibənin, qarşı durmanın, bombalamanın, itkilərin dayandırılmasının tərəfdarı olduğunu həmişə qeyd etmişik. Eyni ilə də Rusiya-Ukrayna müharibəsində biz ərazi bütövlüyümüzün pozulmasından 30 ilə yaxın bir müddət ərzində əziyyət çəkən bir dövlət kimi, bir xalq kimi bütün dövlətlərin, o cümlədən də Ukrayna dövlətinin ərazi bütövlüyündən yana olduğumuzu həmişə qeyd etmişik. Amma münaqişənin, müharibənin dayandırılmasının və Rusiya ilə Ukrayna tərəfinin masaya oturaraq ki, o problemlərin həllinin deməli açarının axtarılmasının tərəfdarı olmuşuq. Bu gün də belədir. Amma əgər şərtlər, əgər reallıqlar bunu tələb edərsə, Azərbaycan həm Ukraynaya, həm Rusiyaya yaxın bir dövlət kimi bu prosesdə vasitəçi rolunu üzərinə götürə bilər. Amma bütün bunlara rəqmən yenə də qeyd edim ki, vasitəçilik də bir yerə qədərdir. Ondan sonra tərəflər özləri öz problemlərinin həllindən ayrılmalılar. Əslində, Rusiya xalqı ilə Ukrayna xalqı qardaş xalqdır. Bunlar hər ikisi Slavyan xalqlarıdır və uzun yüzilliklər boyu eyni dövlətin tərkibində deməli mövcud olan xalqlardır. Onların arasının bu şəkildə vurulması, onların hətta müharibə səviyyəsinə gətirib çıxarılması təbii ki, parçala hökm sür siyasətinin məntiqi nəticəsidir. Əslində, baxın, Ukrayna ilə bağlı məsələlərdə də Azərbaycanın mövqeyi beynəlxalq aləm tərəfindən təqdir edilməlidir. Azərbaycan Ukraynaya dəfələrlə humanitar yardım göstərir. Azərbaycan prezidenti MDV dövlət başlarından bəlkə də yeganə şəxsdir ki, Ukrayna prezidenti ilə müharibə başladıqdan sonra iki dəfə görüşüb və hətta Ukrayna prezidenti Zelenskini COP29 tədbirinə biz dəvət etmişik. Bütün bunlara rəğmən Azərbaycanın mövqeyi ədalətli şəkildə qəbul edilmirsə beynəlxalq aləmdə bəzi qüvvələr tərəfindən. Artıq bu bizim problemimiz deyil. Bu onların maraqlarına xidmət edirsə qara inəkdən baxmaq problemidir. Təbii ki, biz bu məsələdə geri addım atmamışıq heç vaxt. İndi də atmırıq, bundan sonra da atmayacağıq. Biz bütün münaqişələr olduğu kimi Ukrayna, Rusiya-Ukrayna münaqişəsinə də ədalətli mövqedən yanaşırıq, beynəlxalq hüququn prinsiplərindən yanaşırıq və mən düşünürəm ki, əgər şərtlər tələb edəcəksə, biz bu məsələdə ədalətli vasitəçilik rolunu, ən azından prosesə dəstək nümayiş etdirmək rolunu üzərimizə götürə bilərik ki, mən düşünmürəm ki, bu da prosesə az töhfə versin. Bəli. Və Azərbaycanın ilk dəfədir ki, parlament seçkilərinə ərazi bütövlüyümüzün və suverenliyimizin tam bərpa etmiş ölkə kimi qeyd edəcəyik. Və az bir vaxtda, sentyabrın 1-də bu seçkilər gerçəkləşdiriləcəkdir. Və buna bağlı münasibətinizi bildirərdiniz. Gülşah xanım, parlament seçkiləri çox önəmli bir prosesdir, çox ciddi siyasi bir prosesdir xalqın, dövlətin taleyində. Əslində, bunun ciddiliyi də, bunun önəmliliyi də parlamentdə təmsil olunan şəxslərin fəaliyyəti ilə bağlıdır. Azərbaycan Konstitusiyası 1995-ci ildə qəbul edilib. Bu, bizim müstəqillik dövründə ilk konstitusiyamızdır və həmin konstitusiyaya görə Azərbaycanda hakimiyyətlərin bölgüsü prinsipi var. Qanunvericilik, icra və məhkəmə hakimiyyəti. Bu hakimiyyətlərdən, müstəqil hakimiyyət qollarından biri də qanunvericilik hakimiyyətidir ki, onda bizim Milli Məclisimiz, yəni parlamentimiz həyata keçirir. Əslində, 2020-ci ildən sonra ikinci dəfədir ki, Azərbaycanda erkən parlament seçkiləri keçirilir müstəqillik dövrümüzdə. 2020-ci ildə mənim xatirimdədir ki, Prezident İlham Əliyev 6-cı çağırış parlamentin ilk iclasında çox ciddi, dolğun, məntiqli və əxatəli bir çıxış etdi. Həmin o çıxışı ilə Prezident İlham Əliyev parlamentə seçilmiş yeni deputatların qarşısında əslində dövlət başçısı olaraq çox ciddi vəzifələr qoydu. Yəni, təbii ki, Konstitusiya ilə qeyd etdim, Azərbaycanda hakimiyyətlərin bölgüsü prinsipi var. İcra hakimiyyətinə rəhbərlik edən prezident icra hakimiyyətinin rəhbəridir. Qanunvericilik hakimiyyəti müstəqil hakimiyyət. Amma dövlətin başçısı kimi, dövlətin ondan sonra aparır. Çünki biz 2018-ci ildə həm də erkən prezident seçkiləri keçirmişdik ilk dəfə. Və düşünürəm ki, orada ciddi mesajlar vermişdi prezident. Parlamentin üzvləri artıq ona qədər Avropa dövlətlərinə, digər dünya dövlətlərinə turist səfərlərindən dayandırmalıdırlar. Həmin o səfər, onların etdikləri səfərlər turist səfərləri xarakteri daşımamalıdır. Çünki siz təsəvvür edin, hansı dönəmə təsadüf edirdi. Biz pandemiyaya yenicə girirdik. Dünya böyük bir, bəşəriyyət böyük bir problemlə üz-üzə idi və eyni zamanda bizi həmin ilin sonunda, sentyabr ayında böyük bir müharibə gözləyirdi. İkinci Qarabağ və bizim üçün vətən müharibəsi. Və təbii ki, prezident artıq bunun işartılarını bilirdi. Bunu sadə vətəndaşlar bilməyə bilərdi, amma ölkənin rəhbəri kimi, uzaq görən bir siyasətçi kimi o bunları görürdü. Bunun küləklərinin əsdiyini artıq müşahidə edirdi. Təbii ki, o zamanlar prezidentin verdiyi bu mesajlar parlament tərəfindən ciddi şəkildə qəbul edilməlidir.
qəbul edilməli idi. Mən düşünürəm ki, baxın, bu da çox həssas bir dönəmdir. Biz artıq müharibə dönəmini, biz artıq Ermənistanla antiterror tədbirlərinin həyata keçirilməsi dönəmini böyük miqyasda arxada qoymuşuq. Bundan sonra da istisna deyil belə proseslər reallaşsın. Çünki düşmənin təxribatını, düşmənin silahlandırmasını, düşmənə kənardan güc verən qüvvələrin səfərbərliyini, canfəşanlığını biz hiss edirik. Bu istənilən an düşmən tərəfindən bizə növbəti təxribatın törədilməsini reallaşdıra bilər ki, biz buna layiqli cavab verməliyik. Amma bizim parlamentdə növbəti dəfə seçiləcək şəxslərimiz unutmasınlar ki, biz bugün düşmənlə 44 günün müharibədən daha təhlükəli vəziyyətdə mübarizədəyik, müharibədəyik. Bu informasiya cəhbəsinin özündə etibar edir. Bu diplomatiya sahəsini, siyasət sahəsini. Mən düşünürəm ki, hüquqi sahədə də biz düşmənə qarşı mübarizə aparırıq. Çünki düşmənin bizə qarşı vurduğu 100 milyardlıq həcmdə zərər var. O zərərin ödənilməsi istiqamətində də Azərbaycan dövləti mübarizə aparır. Mən düşünürəm ki, parlamentarilərimiz, yəni gələcək o erkən və eyni zamanda sizin də qeyd etdiyiniz kimi bütün suveren ərazilərimizdə keçiriləcək bu parlament seçkilərində seçiləcək şəxslərin üzərində çox böyük tarixi missiya durur. Onlara düşünürəm ki, onlar əvvəlki dönəmdən tamamilə fərqli bir fəaliyyət ortaya qoymalıdırlar. Bu tarixi missiya təbii ki, bəlkə də bir daha ələ düşməyəcək. Ona görə düşünürəm ki, bu önəmli parlament seçkilərində seçiləcək şəxslər tarixi bir prosesdən keçmiş, ələnmiş şəxslər olacaqlar və onlar bunu dərk etməlidirlər. Azərbaycan dövlətinin rəhbərinin, Azərbaycan dövlətinin Ermənistan və onun havadarları ilə hazır ki, mərhələdə bütün müstəvilərdə apardığı o mübarizənin mahiyyətini dərk edib, ona zərrə qədər də olsun tövbə vermək üçün əlindən gələn etməlidirlər. Çünki biz çox ciddi, həssas tarixi bir dönəmdən keçməkdəyik və mən düşünürəm ki, Azərbaycan parlamentinə seçiləcək ilk dəfə o işğaldan azad edilmiş ərazilərdə də seçkilər keçirilməkdə seçiləcək həmin o şəxslər də bu prosesdə fəal olmalıdırlar və Azərbaycanın döyüş meydanında əldə etdiyi o qələbənin siyasi və diplomatik müstəvidə də eyni zamanda hüquqi müstəvidə də tamamlanması üçün əllərindən gələni etməlidirlər. Və noyabrda 29-cu konvensiya keçiriləcəkdir. COP29, onunla bağlı nə deyərdiniz? Bu tədbir dünyada ən önəmli tədbirlərdən biridir. BMT-nin iqlim dəyişikliyi ilə bağlı çərçivə konvensiyasının tərəfdar ölkələrinin növbəti bir tədbiri olacaq. Bundan öncə bir-birlik ki, Birləşmiş Ərəb Əmirliyində ötən il oldu və Birləşmiş Ərəb Əmirliyində keçilən o tədbirdə Azərbaycan da çox aktiv şəkildə iştirak etdi. Azərbaycan prezidentinin rəhbərliyi altında Azərbaycan nümayəndə heyəti çox önəmli görüşlər keçirdi. Biz o zaman Səudiyyə Ərəbistanı, Avstraliya ilə birlikdə, dünyanın bir sıra digər dövlətləri ilə birlikdə çox önəmli sənədlərə imza atdıq. Ekoloji böhranla mübarizədə Azərbaycan öz tövbəsini verməyə cəhd göstərir. Əslində, bu bugünün mövzusu deyil. Azərbaycan çox illər öncə bu prosesi reallaşdırmağa başlayıb. Baxın, alternativ bərpa olunan enerji resurslarına bağlı. Baxmayaraq ki, Azərbaycan ənənəvi enerji resursları, neft, qaz və digər karbohidrogen resursları ilə zəngin dövlətdir, amma bütün bunlara rəğmən Azərbaycan həm də alternativ bərpa olunan enerji resursları ilə bağlı özünün çox önəmli siyasətini ortaya qoyub, hətta yaşıl enerji ilə bağlı Azərbaycan çox böyük adımlar atıb, böyük layihələrin reallaşması istiqamətində adımlar atıb Azərbaycan prezidentinin Gürcüstan, Rumuniya və Macaristanla birlikdə Qara dənizin altından yaşıl enerjinin, yəni Azərbaycanda istehsal olunan yaşıl enerjinin Avropaya nəql edilməsi ilə bağlı artıq saziş imzalamışıq. Bu istiqamətdə biz prosesi reallaşdırmalıyıq. Siz təsəvvür edin, Qara dənizin bu başından o başına qədər suyun altı ilə enerjini daşıyacaq kabellərin çəkilməsi ilə bağlı böyük bir layihənin reallaşmasını ortaya qoymuşuq. Əslində, bu sənəd imzalananda da Azərbaycanın zamanında Cənub Qaz Dəhlizi ilə bağlı təşəbbüs ortaya qoyarkən necə ona belə deyim, təəccüblə yanaşan, onun heç vaxt reallaşmayacağı ilə bağlı mövqe ortaya qoyan qüvvələr vardı. Bu layihə ilə bağlı da eyni mövqe ortaya qoyan qüvvələr oldu, amma onlar unutmasınlar ki, Azərbaycan özünün sərhədlərdən dəfələrlə böyük layihələr reallaşdıran bir dövlətdir və bu layihəni də çox uğurla reallaşdıracağıq. Və mən düşünürəm ki, bugün işğaldan azad edilmiş ərazilərdə də biz bərpa olunan enerji ilə bağlı böyük layihələr reallaşdırırıq. Günəş enerjisi, su enerjisi, külək enerjisi
Və təbii ki, bütün bunların istehsalını həyata keçirəcək Azərbaycan bunun nəql edilməsi ilə bağlı da prosesi reallaşdıracaq. Baxın, dünyada bugün enerji, söhbət ənənəvi enerji resurslarından gedir, neft, qaz və digər enerji resurslarından gedir ki, onlarla zəngin olan dövlətlər var bizim özümüzün ətrafında. Amma onu bazara çıxarmaqda acizlik nümayiş etdirən və onu çıxarda bilməyən və yaxud lazım şəkildə onu bazarda sata bilməyən dövlətlər var. Amma Azərbaycanın yürütdüyü siyasətə baxın, 1994-cü ilin 20 sentyabrda əsrin müqaviləsindən başlayaraq bugünə qədər biz çox böyük layihələri reallaşdırmışıq və bütün o layihələr Azərbaycan dövlətinin inkişafına və eyni zamanda Azərbaycanla bu məsələdə tərəfdaşlıq edən dövlətlərin də iqtisadiyyatının inkişafına xidmət edən adımlar olub. Bundan sonra da bu belə olacaq və mən düşünürəm ki, COP29 tədbiri məhz bu prizmadan yanaşanda önəmli bir tədbirdir. COP29 tədbiri ilə bağlı Azərbaycan ev sahibliyinin edilməsi, etimadına layiq görməsi özü-özlüyündə böyük bir uğurdur. Mən düşünürəm ki, COP29 ərəfəsində Azərbaycanın Ermənistana etdiyi o sülh təşəbbüsləri də ciddi şəkildə qəbul edilməlidir. Azərbaycan bir mənalı şəkildə bu tədbiri həm də Azərbaycanla Ermənistan arasında tarixə düşəcək o sülh sazişi ilə tarixin yaddaşlarını həkk etdirməyə çalışır. Amma təbii ki, buna qarşı olan qüvvələr də var və düşünürəm ki, bu bizim niyyətimizdir. O da o qüvvələrin niyyətidir. Təbii ki, bizim bunların arasında, bu niyyətlər arasında böyük bir uçurum var. Amma hər bir halda biz COP29-a çox böyük imkan və resurslarımızla hazırlaşırıq. Sadəcə qısa bir müqayisə aparım sizin üçün. Fransada keçirilən 2024-cü il o olimpiada oyunları ilə müqayisə edək. Hansı şəkildə biabırçı o tədbirlərin təşkilatçılığı ilə bağlı böyük boşluqlar, böyük yanlışlar, böyük problemlər, oradakı o qonaqların təhlükəsizliyi ilə bağlı problemlər, boşluqlar, o boşluqlar və Sena çayının o vəziyyətdə olması, hansı ki o olimpiyadada keçirilməli olan yarışların keçirilməsinin dayandırılmasına gətirib çıxarması və bir sıra digər problemlər əslində bir daha göstərdi ki, böyük dövlət olmaqla deyil, yüzilliklər boyu dövlətçilik tarixinə sahib olmaqla deyil, gənc dövlət ola bilərsən, ərazin və əhalin kiçik ola bilər, amma sən özünün bütün beynəlxalq öhdəlikləri və layiqli şəkildə yanaşırsansa və onları lazımi şəkildə həyata keçirirsənsə, bu sənin iradəndən xəbər verir. Bu sənin öz öhdəliklərinə hansı şəkildə, belə deyim, ləyaqətli yanaşmandan xəbər verir. Prezident dəfələrlə qeyd edib, mən o fikri təkrarlamaq istərdim. Bizim imzamızın arxasında böyük əməlimiz durur. Mən düşünürəm ki, bunu bütün dövlət başçıları etməlidirlər ki, necə ki, Prezident İlham Əliyev edir və mən düşünürəm ki, bizim o COP29 tədbirinin keçirilməsi ilə bağlı ev sahibliyi etməyimizə atdığımız o imzamızın arxasında da hansı işlərin durduğunu biz noyabr ayında bütün dünyaya bir daha nümayiş etdirəcəyik. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Mən sizə dəvətə görə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, İdiniz TV-nin qonağı, Siyasi və Hüquqi Araşdırmalar Mərkəzinin sədri, siyasi şərhçi və hüquqşünas Xəyal Bəşirli. Təşəkkür edirik.